Quranda bir ulduzla bağlı bir ayə var ki, haqqında bəzi məlumatlar öyrənəndə çaşıb qalmışdım. Bundan qabaq ilk öncə məlumat verəsi olsam, yəqin ki, quyruqlu ulduzlar haqqında az da olsa eşitmişik. Adında ulduz kəlməsi olsa da, əslində tam olaraq göydə gördüyümüz ulduzlardan fərqlənirlər. Tərkibi buz, toz və qaya parçalarından ibarət olan Günəşin ətrafında dönən göy cisimləridir. Əlavə olaraq, əsl həqiqi ulduzların eyni Günəş kimi öz işığı olduğu halda, quyruqlu ulduzların öz işığı olmur. Ancaq Günəşin işığını yansıdırlar. Günəşə yaxınlaşdıqca da artan istiliyə görə buxar və qaz buraxırlar. Biz də bu səbəblə sanki yer üzündə quyruğu olan bir ulduz seyr etmiş oluruq. Bu quyruqlu ulduzlar içində ən məşhuru Edmund Halley'in öz adını verdiyi Halley quyruqlu ulduzudur. Bu quyruqlu ulduz keçmiş əsrlərdə də görülüb. Amma əvvəl bu quyruqlu ulduz görüləndə yenə görüləcək deyə düşünülmürdü. Hər baxan fərqli ulduz olduğu fikrinə gəlirdi. Amma Edmund Halley 1531-ci ildə hesablayıb, bu quyruqlu ulduzun əslində 76 ildən bir dünyada adi gözlə göyə baxanda görülə biləcək olduğunu kəşf edir və bir də hansı tarixdə görüləcəyinin vaxtını təyin edib, özü də görmədən dünyasını dəyişir. Və həqiqətən də verdiyi tarixdə həmin quyruqlu ulduz hər kəsin adi gözlə görə biləcəyi şəkildə səmada görülür və ta o dövrdən hər 76 ildən bir görülməyə davam edir. Son dəfə isə 8 mart 1986-cı ildə görülür. Bəs yaxşı, bütün bu məlumatları niyə verdim? Baxın, Quranda bəzi ayələrdə İbrahim peyğəmbərin Allahı Rəbbini axtarmasından bəhs olunur. Bu ayələrin birində İbrahim peyğəmbər gecə qaranlıq çökəndə bir ulduzun çıxmasını görməsindən və ardınca o ulduza Rəbbim budur deməsindən, bundan sonra da o ulduz batıb İbrahim peyğəmbər də mən belə batanları sevmərəm deməsindən bəhs olunur. Baxın, İbrahim peyğəmbər onsuz da hər gecə minlərlə ulduzu müşahidə edir. Hətta sürüşən ulduz dediyimiz göy daşlarını, asteroidləri görür. Amma bu ayədə isə daha fərqli, daha gözə çarpan, tam da Halley quyruqlu ulduzu kimi gözə görünüb, sonra gözdən itən, batan bir ulduz gördüyü anladılır. Daha maraqlı tərəfi Halley quyruqlu ulduzunun 76 ildən bir görüldüyünü dedi. İbrahim peyğəmbərə görünüb, sonra ardınca batan ulduzdan bəhs olunan ayə də Ənam surəsi 76-cı ayədir. Hətta daha maraqlı tərəfi bu ayənin içərisindəki hərəkələri götürsək, ayənin içində açıq şəkildə Halley kəlməsi oxunacaq. Sanki qüsursuz, səliqəli bir şəkildə hər fərq kodlaşdırılıb. Baxın, 1400 il qabaq Peyğəmbər Efendimiz sallallahu aleyhi və səlləm İbrahim peyğəmbərin belə bir hadisə yaşadığını və ulduzlardan, göy daşlarından fərqli bir yaradılış olan quyruqlu ulduz olduğunu, bununla belə sanki bu quyruqlu ulduzun 76 ildən bir görüldüyünü bildirmişcəsinə bu ayəni Ənam surəsi 76-cı ayədə yerləşdirməyi, hətta onun dövründən əsrlər sonra bu quyruqlu ulduza Halley adını qoyulacağını bildirmişcəsinə bu ayənin içinə Halley adını kodlamağa necə bacara bilərdi? Və ya hansı şüuru yerində olan insan Qurana Allah kəlamı yox təsadüf deyə bilər?